ARB telekanalında yayımlanan Elgizlə izlə verilişinin aparıcısı Elgiz Əkbər uşaqlıqda başına gələn faciəvi hadisədən danışıb. Aparıcı qonşu uşaqlarına qoşulub. Evdə heç kimə demədən gölməçədə çimməyə getdiyi barədə bunları deyib. Sən demə bu uşaqlar harada çimirdi? Böyük gölməçə kimi yer var idi. Yay vaxtı idi. Orada bir qonşu kanalizasiya borusunu uşaqlar çimən yerə çəkmişdi. Kəndin cəmaatı da oradan su içirdi. Bu böyük cinayətdir. Qonşunun tullantı suları axdığı göldə çimərkən birdən içimən qarışıq 6 uşağın halı pisləşdi. Çiməndə ağzımıza su getdiyinə görə yatalaq deyilən bağırsaq mikrobu bizə düşmüşdü. Uşaqların ikisi öldü. Məni də ağır vəziyyətdə xəstəxanaya apardılar. Kənddə çox zəngin ailənin uşağı ölüm ayağında idi. Həmin ailə pul ödəyib helikopterlə həkim gətizdirmişdi. Biz də eyni xəstəxanada idik. Oğlanı müayinə edəndən sonra həkimim ondan mənə də baxmasını xahiş etdi. Mənim xəstəliyim təyin olunmadan kör bağırsağım kəsilmişdi. Amma yenə qızdırmam 40 idi. Bu həkim isə xəstəliyimi təyin etdi və mən düzgün müalicə aldım. O həkim olmasaydı, o ailə həmin həkimi çağırmasaydı, mən də öləcəkdim.